Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. 22 fevral tarixində Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanın və Lüksemburgun Avropa Məsələləri və Xarici İşlər Naziri Jean Asselborn ilə birgə mətbuat briefingi zamanı səsləndirdiyi fikirləri qətiyyətlə pisləyirik. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Ermənistanın Xarici İşlər Naziri hər zaman olduğu kimi sülh prosesi üçün aparılan müzakirələri və danışıqları təhrif edərək manipulyasiya ilə məşğul olur. Ermənistan tərəfi verdiyi bəyanat ilə bölgədə sülhdə maraqlı olmadığını bir daha nümayiş etdirir. Azərbaycanın təbii sərvətlərinin talanması və onunsuz erməni silahlı qüvvələrinin rotasiyası, mina və sursatların daşınması, üçüncü ölkə vətəndaşlarının Azərbaycan ərazisində qanunsuz keçidi ilə bağlı Laçın yolundan sui-istifadə hallarının qarşısını almaq məqsədi ilə Azərbaycan tərəfinin sərhəd buraxılış məntəqələrinin qurulması təklifinin güc tətbiqi kimi qiymətləndirilməsi bir daha göstərir ki, Ermənistan Laçın yolunda şəffaflığın təmin edilməsi maraqlı deyil. Ermənistan tərəfinin yalnız humanitar məqsədlər üçün nəzərdə tutulmuş Laçın yolundan sui-istifadə hallarına son qoyacaq sərhəd buraxılış məntəqəsi təklifindən imtina etməsi bir daha göstərir ki, Ermənistan tərəfinin əsl niyyəti etiraz aksiyalarının blokada və gərgin humanitar vəziyyət yaratdığı barədə iddialarını təkrarlamaqla yoldan 10 noyabr 2020-ci il üç tərəfli bəyanata zidd olan qeyri-qanuni məqsədlər üçün istifadəni davam etdirməkdir. Bu bir daha sübut edir ki, əslində Laçın yolunda aksiyaların humanitar vəziyyət yaratdığı iddialarının heç bir əsası yoxdur və Ermənistan bu iddiadan yalnız siyasi məqsədləri üçün istifadə edir. Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərinin hüquq və təhlükəsizliyi ilə bağlı beynəlxalq mexanizm. Habirə, erməni sakinlərlə dialoq məsələsi barədə Ermənistanın iddialarına gəldikdə isə qeyd etmək istəyirik ki, Münxen danışıqlarında açıq-aydın qeyd edildiyi kimi, bölgədə yaşayan erməni əsilli sakinlərin hüquq və təhlükəsizliyi Azərbaycan Respublikasının konstitusiyası və qanunvericilik aktlarına uyğun olaraq təmin ediləcək. Azərbaycan tərəfi həmçinin Qarabağ bölgəsinə kənardan gələn və özünü erməni sakinlərin nümayəndəsi kimi təqdim edən şəxslərlə deyil, əvvəllər olduğu kimi erməni sakinləri təmsil etmək hüququ olan nümayəndələrlə dialoq aparmağa hazır olduğunu bəyan edib. Ermənistan beynəlxalq hüququn norma və prinsiplərinə, habelə ölkələrin qarşılıqlı şəkildə bir-birinin ərazi bütövlüyü və suverenliyini tanıdıqları Praqa və Soçi razılaşmalarına uyğun olaraq Azərbaycanın daxili işlərinə qarışmamalı və ərazi iddialarından əl çəkməlidir. Lüksemburg nazirinin bölgədəki vəziyyətdən xəbərsiz şəkildə və beynəlxalq hüququn müvafiq prinsiplərinə tamamilə zidd olaraq nümayiş etdirdiyi qərəzli mövqe tamamilə əsassızdır. Görünür ki, əvvəllər olduğu kimi Lüksemburg tərəfi Ermənistan tərəfinin saxta təbliğatının əks olunduğu tezislərdən istifadə təcrübəsindən hələ də əl çəkməyib. Bu kimi təxribat xarakterli və qərəzli bəyanatların bölgənin beynəlxalq hüquq prinsiplərinə hörmət əsasında gələcək inkişafı və tərəqqisinə mane ola bilməyəcəyini bir daha bəyan edirik deyə məlumatda bildirilib. Milli Təhlükəsizlik Nazirliyinin Hərbi Əks Kəşfiyyat Baş İdarəsinin sabiq rəisi, həbsdə olan General Nizami Şirinovun cinayət işi üzrə zərər çəkənlər Ali Məhkəməyə kassasiya şikayəti veriblər. Zərər çəkənlər Nizami Şirinov və onunla birgə mühakimə olunmuş keçmiş idarə rəisləri Elman Tahirov, Elcan Abdullayev və əməliyyat müvəkkili olmuş Nadir Nəzərovun barəsində Bakı Apellyasiya Məhkəməsinin qərarından narazıdırlar. Zərər çəkənlər Mirzəli Yusifov, Vüqar Ağayev, Emin Abbasov və Rahib Ağayevin şikayətini Ali Məhkəmədə Nazim Mövsümovun sədrlik etdiyi Hakimlər Kollegiyası tərəfindən araşdırılacaq. Nizami Şirinov, Elman Tahirov, Elcan Abdullayev və Nadir Nəzərov MTN işi çərçivəsində həbs olunublar. Nizami Şirinova Cinayət Məcəlləsinin 182.3.2 ağırlaşdırıcı hallarda hədə-qorxu ilə tələb etmə, 193.1.3.2 cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini və ya digər əmlakı leqallaşdırma, 311.3.4 ağırlaşdırıcı hallarda rüşvət alma, Elman Tahirov, Elcan Abdullayev və Nadir Nəzirov həmin məcəllənin 341.2.1, 341.2.3-cü vəsfə səlahiyyətlərindən sui-istifadə və ya vəzifə səlahiyyətlərini aşmaq maddələri ilə ittiham elan olub. İttihama görə Nizami Şirinov və digər şəxslər qulluq mövqeyindən sui-istifadə edib, zərər çəkmiş şəxslərə hədə-qorxu gəlib, küllü miqdarda onların vəsaitlərini mənimsəyiblər. Onlar zərər çəkmişlər Dilşad Aslanovdan 80.000 dollar,
Ehtiyatda olan Milli Ordunun Polkovniki Mirzəli Yusifovdan 315 min dollar, Vüqar Ağayevdən 1 milyon 857 min manat dəyərində əmlak, Emin Abbasovdan 200 min manat və əlavə olaraq 50 min dollar, Rahib Ağayevdən isə 150 min dollar almaqda təqsirli biliniblər. Zərər çəkmiş Mirzəli Yusifov ilkin məhkəmə instansiyasına təqsirləndirilən şəxslərə qarşı mülki iddia qaldırıb. O, təqsirləndirilən şəxslərdən 315 min ABŞ dolları maddi ziyanın, 300 min manat isə mənəvi ziyanın ödənilməsini tələb edib. Digər zərər çəkmişlər də məhkəməyə 150 min manatlıq mülki iddia qaldırıblar. Avropa İnsan Hakları Məhkəməsi fevralın 23-də Azərbaycandan göndərilmiş ərizələr üçün 5 yekun qərar elan edib. Barəsində qərar elan olunan ərizələrdən biri də ictimai fəal İlkin Rüstəmzadə tərəfindən göndəriləndi. İlkin Rüstəmzadə Azərbaycana qarşı işində həmçinin konvensiyanın 7-ci, 10-cu və 18-ci maddələrinin pozuntusu mübahisələndirilirdi. Avropa İnsan Hakları Məhkəməsi bu işdə ərizəçinin müvafiq maddələr ilə təminat altına alınan ədalətli məhkəmə araşdırması və ifadə azadlığı hüquqlarının pozulmasına qərar verib. Hökumət Rüstəmzadəyə mənəvi zərər əvəzi 12 min avro, xərc və məsrəflərə görə 2500 avro ödəməlidir. Qeyd edək ki, 1992-ci il təvəllüdlü Azərbaycan vətəndaşı olan ərizəçi İlkin Bəkiroğlu Rüstəmzadə 2011-ci ildə yaradılmış Azad Gənclik Təşkilatının təsisçilərindən biri olub. Şikayəti 2013-cü ilin mayında Azərbaycan Dövlət İqtisad Universitetinin tələbəsi və vətəndaş cəmiyyəti qurumu üzvüykən həbs edilməsindən sonra ərizəçinin həmin vaxt Azərbaycanda məşhur olan Harlem Snake rəqsinin çəkilişində iştirak etməsi və videonu YouTube-a yükləməsinə görə xuliqanlıqda ittiham olunması ilə bağlıdır. Rüstəmzadə həmin hadisələrin ardınca xuliqanlıq və cinayətə, kütləvi ixtişaşların təşkilinə hazırlıq, qanunsuz olaraq silah əldə edib daşıyan, partlayıcı maddələrə və qurğulara sahib qrupa üzvlüyü kimi cinayət əməllərində təqsirli bilinərək 8 il müddətinə azadlıqdan məhrum edilmişdir. Konvensiyanın 6-cı ədalətli məhkəmə araşdırması hüququ 7-ci qanunla nəzərdə tutulmamış cəzanın yol verilməsliyi, 10 ifadə azadlığı və 18-ci hüquqların məhdudlaşdırılmasından istifadənin məhdudlaşdırılması maddələrinə əsaslanan ərizəçi Avropa İnsan Hakları Məhkəməsi qarşısında heç bir cinayət əməli törətmədiyini, məhkum edilməsinin onun qeyd edilən hüquqlarını pozduğunu iddia edirdi. Laçındakı tikinti layihələrinə işçi qüvvəsi kimi cəlb edilən şəxslərdən bir neçəsi bir ay işlədilmələrinə baxmayaraq pullarını ala bilməmələrindən şikayətçidirlər. Azadlıq radiosuna istinadla xəbər verir ki, şikayətçilərdən Vidadi Zeynalov onların adının portala salındığını və bank kartı vəd verildiğini deyib. Yəni, maaşımız 45-50 manat arası tənzimlənəcəkdir. Laçına gəldiyimiz ikinci gün dedim ki, biz müqaviləyə qol çəkməliyik. Çingiz adlı şəxs isə mənə dedi ki, burada aformut eləmirlər. Dedim, bəs kart necə olacaq? Sözlərinə görə şirkət onun şəxsi kartına vuracaqdı. O da bizim pullarımızı paylayacaqdı. Mən belə başa düşdüm ki, bunlar dövlətdən oğurluq edirlər. Vergidən yayınmaq üçün bu variantı işlədirlər, deyə o bildirib. İşçilərin briqadir kimi təqdim etdikləri Çingiz Qasımov, Vidadi Zeynalov və başqalarını Laçına apardıqlarını təsdiqləyib və əlavə edib ki, nə baş verdiyindən xəbərsizdir və heç kimi aldatmayıb. Vidadi Zeynalov şirkətin adını soruşduqda isə ona Laçın Abadlıq şirkətində işləyəcəyi deyilib. ABŞ senatorları Richard Joseph Durbin və Benjamin Louis Cardin yenidən Bəxtiyar Hacıyevlə bağlı Azərbaycana çağırış ediblər. Hər iki senator bu barədə Twitterda yazıb. Azərbaycan vətəndaş fəalı Bəxtiyar Hacıyevin davam edən həbsinə son qoyulmalıdır. Cənab Hacıyevin səhhəti sürətlə pisləşir və biz Azərbaycan hökumətinə müraciət edirik ki, onu sağlamlıq və humanitar əsaslarla dərhal azad etsin, deyə Maryland ştatının senatoru Ben Cardin bildirib. Ardınca isə Illinois ştatının senatoru Dick Durbin onun yazdıqlarını paylaşaraq Azərbaycandakı siyasi məhbusların azad edilməli olduğunu vurğulayıb. Siyasi motivli ittihamlarla üzləşən fəal Bəxtiyar Hacıyevin səhhətinin sürətlə pisləşməsi ilə bağlı narahat edici xəbərlər fonunda onun həbsinin davam etməsi məni narahat edir. Mən Azərbaycan hökumətini sağlamlıq və humanitar əsaslarla onu dərhal azad etməyə çağırıram, deyə o vurğulayıb. Xatırladaq ki, hər iki senator daha əvvəldə bu barədə Azərbaycana çağırış ediblər.
Parlament Jurnalistləri Birliyi 6-cı çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatlarının 2022-ci ildəki fəaliyyətlərinin qiymətləndirilməsi üçün parlamentdə akkreditasiya olunmuş jurnalistlər arasında keçirdiyi sorğunun nəticələrini açıqlayıb. Birliyin sədr müavini Aqil Aslan bildirib ki, ənənəvi olaraq deputatların illik fəaliyyəti ilə bağlı sorğu keçirirlər. Onun sözlərinə görə bu sayca 16-cı sorğudur. Bu sorğuda öncəki illərdə olduğu kimi 4 nominasiya üzrə aparılıb. Sorğu nəticəsində Milli Məclisin 2022-ci ildəki fəaliyyəti dövründə plenar iclaslarda cari və gündəlikdə duran məsələlərin müzakirəsində ən fəal iştirak edən deputatlar, seçici hüquqlarını müdafiə edən ən fəal deputatlar, ölkəmizi beynəlxalq təşkilatlarda təmsil edən ən fəal deputatlar və qanunvericilik təşəbbüsü ilə çıxış edən ən fəal deputatlar müəyyənləşib. İlin ən fəal deputatı nominasiyasının qalibləri Fazil Mustafa, Qüdrət Həsənquliyev, Zahid Oruc, Ceyhun Məmmədov və Siyavuş Novruzov olub. Bu nominasiyanın qalibləri Milli Məclisin 2022-ci ildəki fəaliyyəti dövründə plenar iclaslarda cari məsələlərin və gündəlikdə duran məsələlərin müzakirəsində fəallıqlarına görə müəyyən ediliblər. Qanunvericilik təşəbbüsü ilə çıxış edən ən fəal deputat nominasiyasının qalibləri isə Qənrə Paşayeva, Əli Hüseynli, Mətanət İbrahimqızı, Əli Mənsimli və Vüqar Bayramov olub. Seçici hüquqlarını müdafiə edən ən fəal deputat nominasiyasının qalibləri Vahid Əhmədov, Tahir Kərimli, Sabir Rüstəmxanlı, Fatma Yıldırım və Razi Nurullayev seçilib. Bu nominasiyanın qalibləri Milli Məclisin 2022-ci ildəki fəaliyyəti dövründə seçicilərin üzləşdikləri çətinliklərin həllinə yardımcı olduqlarına, həmçinin seçicilərin problemlərini parlamentdə qaldırdıqlarına görə müəyyən ediliblər. Və sonuncu olaraq Azərbaycanı beynəlxalq təşkilatlarda təmsil edən ən fəal deputat nominasiyasının qalibləri Tahir Mirkişli, Azay Quliyev, Erkin Qədirli, Nigar Arpadayı və Sevinç Fətəliyeva seçiliblər. Yaxın günlərdə Brüsseldə Avropa İttifaqı Prezidenti Charles Michelin iştirakı ilə Ermənistan-Azərbaycan görüşü planlaşdırılır. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Ned Rice gündəlik briefingində deyib. O qeyd edib ki, Amerika Birləşmiş Ştatları bu görüşdən konkret nəticə gözləyir. Ölkəsi Ermənistan-Azərbaycan danışıqlarına həddindən artıq optimist yanaşmasa da prosesi dəstəkləməyə çalışır. Bizə uzaq mənzilli silahların verilməsinə dair qərar qəbul edilib. Bunu Ukrayna Müdafiə Nazirinin müavini Anna Maliar deyib. O bildirib ki, silah tədarükü baxımından Ukrayna ordusu NATO standartlarına cavab verir. Artıq tank bölmələrimiz də formalaşdırılır. Tezliklə Ukraynada ballistik raketlər və SAMP-T hava hücumundan müdafiə sistemləri də olacaq deyə o əlavə edib. Anna Maliar vurğulayıb ki, döyüş təyyarələrinin tədarükü ilə bağlı da müzakirələr gedir. Bu danışıqlar da müsbət nəticələnəcək deyə o əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə fevralın 24-də Bakıda və Abşeron yarımadasında havanın arabir yağıntılı olacağı, bəzi yerlərdə yağışın sulu qarla qarışıq yağacağı, gecə və səhərin erkən saatlarında Abşeron yarımadasının şimalında qısa müddətli qara keçəcəyi gözlənilir. Günün ikinci yarısında yağıntılar tədricən kəsiləcək. Arabir güclənən şimal-qərb küləyi günün ikinci yarısında mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 0 dərəcəyə yaxın, gündüz 3 dərəcəyə dək isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 776 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında havanın bəzi yerlərdə yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Axşam əksər rayonlarda yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyə dək isti, gündüz 3-6 dərəcə isti. Dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz 3-8 dərəcə şaxta olacaq. Yollar buz bağlayacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.